15 yaşlı qıza hamilə buraxan müəllim haqqındakı 1 illik həbs qərarı ləğv edildi. İşə yenidən baxılacaq. Lirikdə 15 yaşlı qızla cinsi əlaqədə olan və onu hamilə buraxan şəxslə bağlı məhkəmə qərarından apellyasiya şikayəti təmin olunub. Bu barədə Təmiz Dünya Qadınlara Yardım Üç Səmayı Birliyin sədri Mehriban Zeynalova məlumat yayib. O, Qadın və Uşaq Sığınacağı səhifəsindən bununla bağlı status yazdı. Əziz dostlar, sizinlə bir məlumatı bölüşmək istəyirik. Xatırlayırsınızsınızsa, az yaşlı qızımızın hamilə qalmasına səbəb olan və ona qarşı zorakılıq edən müəllimə qarşı Lirik rayon məhkəməsi tərəfindən cəmi 1 il müddətinə azadlıqdan məhrum etmə cəzasının təyin edilməsi hamımızda təəssüfə doğurmuşdu. Həmin sonra, məsələni ictimaiyyətə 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 ictimaiyyət üzrə şikayət Şirvan Apellyasiya Məhkəməsinə göndərilmiş. Məhkəmənin bugünkü qərarı ilə Lirik rayon məhkəməsini təyin etdiyi hökm ləğv edilmiş, iş qanunvericilərin tələbinə uyğun olaraq yenidən tam, hərtərəfli və obyektiv araşdırılması məqsədilə geri qaytarılmışdır. Bu işdə əziyyət olan hər kəsə təşəkkür edirik.